Salam, belə bir sual paylaşmışdıq. Hansı cümlədə eyni əşyanın müxtəlif istifadə üsullarından bəhs edilmişdir? Variantlara baxın və cavabınızı müəyyənləşdirin. Daha sonra keçək bizim cavaba və izaha. Deməli, variantlar belədir ki, həm otaqdakı, həm həyətdəki süpürülmüş zibilləri xəkandazla aldılar. Burada həkandazın müxtəlif istifadə üsullarından bəhs edilməyib. İkisində də eyni cür istifadə edirlər. Zibilləri həkandaza yığırlar. Rəndə ilə həm ağacların qabığını, həm də qabığı soyulmuş taxtaların kərəkötür yerlərini rəndələdik. Yenə də, birində qabığı olsa da, birində taxtanın özü olsa da eyni proses gedir. Rəndədən eyni cür istifadə edirlər. Rəndə yəqin bilirsiniz necə bir alətdir. Müxtəlif istifadə üsulları deyil. Təzə aldığım nasosla əvvəlcə topu, sonra şarı doldurduq. Topu da doldursan, şarı da doldursan, nasosdan eyni cür istifadə edirsən. Bu suala gələn səhv cavabların içərisində ən çox seçilən E variantı idi. E variantında deyir ki, yeməkləri xarab olmaması üçün, suları sərin halda içə bilməyimiz üçün soyuducuya yığdıq. Yəni, müxtəlif məqsədlərlə yığırlar. Suyu soyuducuya yığırlar ki, sərin halda içsinlər, yeməkləri isə ona görə yığmıyırlar ki, sərin halda yesinlər, xarab olmasın deyə. Amma yenə də soyuducudan eyni cür istifadə edirik, eyni üsulla da, yəni soyutma məqsədi ilə. Bunların hamısını çıxırıq. Cavab burada D variantıdır. D-də deyir ki, bank və milçək üçün ortaq xüsusiyyət odur ki, hər ikisini qəzetlə məhv edə bilərsən. Milçəyi qəzetlə necə məhv eləmək olar? Qəzeti bürməliyərsən, vurarsan milçəyin başına, milçək ölər, belə məhv eləyərsən. Bankı da qəzetlə məhv eləmək olar. Necə? Qəzetdə bir dənə yalan xəbər çıxararsan ki, filan bank batır. Bundan sonra hər kəs bankın batması ehtimalından narahat olub gedib öz pullarını çəkmək istəyər, nəqdləşdirmək istəyər və bir bank üçün də ehtimal olan ən pis hadisədir ki, bu, eyni zamanda bütün insanlar öz pullarını çəkmək istəsinlər və o yalandan yazdığın xəbər həqiqətə çevrilə bilər. Yəni, insanlar ona inanarsa, qəzetdə yazılan məlumata ki, filan bank batır, hamı gedib eyni anda pulunu nəqdləşdirmək istəsə, bankı qəzetlə məhv eləmək olar. Milçəyi də məhv eləmək olar. Amma hərəsində bir cür istifadə edirsən qəzetdən. Birində fiziki olaraq vurursan, öldürürsən, birində isə məlumat yaymaq məqsədindən istifadə edirsən. Ona görə də düzgün cavab olur D variantı.